Azərbaycan Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Mülkü Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərin Aradan Qaldırılması üzrə Nazirliyinin əməkdaşları Ağdamda birgə hazırlıq kurslarına başlayıb. Fövqəladə Hallar Nazirinin müavini general-leytenant Raqim Lətifov jurnalistlərə açıqlamasında bildirib ki, Rusiya Federasiyasının Mülkü Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərin Aradan Qaldırılması üzrə Nazirliyinin xüsusi texnika və avadanlıqlarla təchiz olunmuş 20 nəfərdən ibarət heyəti Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Ağdam rayonunun Quzanlı qəsəbəsindəki Qarabağ regional mərkəzində yerləşib. Ərazilərin minalardan təmizlənməsi üçün hazırlıq işləri başa çatmaq üzrədir. Hazırlıq işləri başa çatdıqdan sonra həmin əməkdaşlar Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə Ağdam rayonunun ərazisində ayrılmış 100 hektar ərazidə ərazilərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənmə əməliyyatlarına başlayacaqdır. Eyni zamanda Rusiyadan gəlmiş mütəxəssislər Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarının 30 nəfərdən ibarət şəxsi heyəti üçün hazırlıq kurslarına başlamışlar. Həmin kurslar başa çatdıqdan sonra Nazirin əməkdaşlarına müvafiq sertifikatlar təqdim ediləcəkdir. Rusiyanın lider xüsusi riskli xilas etmə əməliyyatları mərkəzinin rəisi general-mayor Anatoli Savin bildirib ki, missiyanın məqsədi döyüş zamanı bu ərazilərdə partlamamış hərbi sursatların təmizlənməsini həyata keçirməkdir. Отряд составляет 20 человек на вооружение. Dəstə 20 nəfərdən ibarətdir. Qrup humanitar mina təmizləmə əməliyyatlarını icra etmək üçün lazımi texniki avadanlıqlarla təchiz olunub və hazırlıqlı vəziyyətdədir. Həmçinin qeyd olunub ki, 3 ay müddətində humanitar təmizləmə əməliyyatı icra ediləcək, zərurət olduğu təqdirdə isə bu müddət uzadıla bilər.